Əziz tamaşaçılar, Kisəl İnternet Televiziyasının efirində xoş gördük hər birinizi. Efirdə bizimlə həm söhbət verilişdə. Əziz tamaşaçılar, bu il prezident təqaüdünə layiq görülmüş abituriyentlər ölkəmizin 27 müxtəlif şəhər və rayonlarını təmsil ediblər. Təqaüdçülərin demək olar ki, yarısı regionlarda fəaliyyət göstərən məktəblərin, digər yarısı isə şəhərdə fəaliyyət göstərən məktəblərin payına düşübdür. Bugünkü qonağımız da prezident təqaüdünə layiq görülmüş Ali Neft Məktəbinin tələbəsi Məzahir Məmmədovdur. Məzahir, xoş gəlmisən, xoş gördük səni studiyamıza. Məzar, bir çoxları dərs yükünün ağır olduğunu bildirirlər. Bəs sən bu yükü necə dəf etmisən? Mənə dərslər ağır gəlmir. Çünki mən dərsi müəllimdən öyrənirdim. Yəni, dərs zamanı öyrənirdim. Elə müəllimə diqqətli qulaq asdığınız zaman heç evdə gəlib təkrar oxumağa ehtiyac qalmır. Əgər dərs asansa, mənə bir çox dərs asan gəlirdi. Amma başqasına çətin gələ bilər. Yəni, mənim görüşüm belədir ki, asan gəlirdi mənə. Yüksək bal toplamağın sirri nədir? Yüksək bal toplamağın sirri planlı dərs saatı, bir də müəllimlərin verdiyi tapışırıqları yerli yerində etmək, bir də müəllimləri diqqətli qulaq asmaq. Məzahir, ailəndə bu nəticələr necə qarşılandı? Ailəmdə atam və digər bacılarım çox sevindilər, lakin mamam 700 bal gözləyirdi. Ona görə biraz məyus oldu, amma təbii ki, o da çox sevindi prezident təqaüdünə layiq gördüyümə görə. 683 bal toplamısan, səhv etmirəmsə. Necə fikirləşirsən, hədəfə çatmısanmı? Hədəfim, əslində, ilk hədəfim 680-dən yuxarı toplamaq idi, amma 690-dan yuxarı gözləyirdim özümdən. Biraz məyus olsam da, yenə də xoşbəxtəm, yəni buna da şükür belədir. Məzahir, qəbul imtahanlarına hazırlaşmağa nə vaxtdan başlamısan? 9-cu sinifdən tam abituriyent kimi hazırlıqları başladım. O vaxtı zəif idim, yəni dərslərim çox zəif idi. Lakin valideynlərim məni həvəsləndirdi və sınaq imtahanlarına girdim və yüksək nəticə göstərməyə başladım. Özüm də həvəsləndim və belə davam etdim. Bəs bir çox abituriyentlər imtahana gedərkən həyəcanlı olduqlarını bildirirlər və sualların cavablarını cavablandırarkən çətinlik çəkdiklərini söyləyirlər. Səndə belə hallar baş veribmi? Xeyr, məndə heç baş vermədi demək olar, çünki mən onlarla sınaq imtahanı girmişdim və imtahanlara alışıq idim. Bir də ki, böyük bacılarım mənə əvvəl qəbul imtahanı verdiyi üçün onlar mənə baş salıb ki, həyəcanlanmaq lazım deyil, yəni boş şeydir, onun görə həyəcanlı deyildim, rahat idim. Dərsdən kənar vaxtlarında nə inirsən, nə işlə məşğul olursan? Mən hamı elə bir ki, çox dərs oxumuşam, belə çox oxuyan biriyəm, amma mən çox az oxumuşam, yəni filmə baxırdım çox, kompüter oyunları çox oynayırdım, dostlarımla tez-tez gəzirdim, yəni hər şey edirdim, yəni bu abituriyent illərimi sadəcə dərs oxuyaraq heyf eləmədim, həm də əyləndim. Hobbin nədir, Məzahir? Hobbim filmə baxmaqdır. Fantastik filmlər çox xoşlayıram. Bir də dedektiv janrında olan filmləri çox xoşlayıram. Təhsilinin növbəti mərhələlərində nə düşünürsən? Hələ ki, çox bir şey düşünməmişəm, amma ümid edirəm ki, magistrı xaricdə hazırlaşacam. Amma burada da olsa problem deyil. Yəni, hələ ki, bir plan qurmamışam. Necə gəldi elə? Ailənin neçəncə övladısan? Mən ailənin ən kiçik övladıyam. Özümdən böyük iki bacım var. Hal-hazırda biri İqtisad Universitetini bu il bitirdi və magistra verdi və qəbul oldu istədiyi fakültəyə. Ortancıl bacım isə Azərbaycan Tibb Universitetində müalicə iş fakültəsində təhsil alır. Aydındır. Onların sənə köməkliyi olubmu? Bəli, ən böyük köməyi mənə onlar edib. Çünki ortancıl bacım İpəklə mən eyni vaxtda abituriyent olmuşam. Bir il fərqimiz var. Onun görə də o dördüncü qrup idi, mən bir. Demək olar ki, fənlərimiz çox yaxın idi. Mənə kimyada, fizikada, digər fənlərdə nə vaxt problemi olsa ona yanaşmışam və mənə hər zaman kömək edibdir. Bəs bu ixtisası seçməkdə öz istəyin olubmu, yoxsa valideynlərin sənə bir təklif olubmu? Yox, valideynlərim heç bir təklif iləri sürmədi. Mənə deyir ki, özün seç, biz də sənin seçdiyin qərarın hər zaman arxasındayıq. Amma mən müəllimlərindən araşdırdım, belə hər yerdən araşdırdım özüm ki, çünki bu uzun bir müddət, yəni universitet həyatı rahat keçirməliyim. Yəni öz qərarım olmalı ki, mən rahat olmaq görə özüm araşdırdım, hər şeyi özüm etdim ki, ürəyimcə olsun və hal-hazırda məmnunam. İlk bu ixtisası seçmişdin, bu ixtisası da qəbul olmuşdun. Tamamın istədiyim ixtisası qəbul olmuş. Bəs gələcək abituriyentlərə
Nə tövsiyə edərdin? Gələcək abituriyentlərə demək istərdim ki, abituriyentlik illərini sadəcə dərs oxuyaraq heyf eləməsinlər. Çünki yəni bunlar gənc yaşlardır. Məncə sadəcə dərs oxumaqla heyf olmasın. Həm əylənsinlər, filmə baxsınlar, hobilərini etsinlər. Yəni bunlar məncə gələcəkdə sosial aktivləşməyə böyük kömək olacaq. Sosial şəbəkələrdə necə? Aktivsənmi? Bəli, çox aktivəm. Demək olar, bütün sosial şəbəkələri istifadə edirəm. Elə hazırlıq yoldaşlarım hamısı ilə daimi söhbət edirəm hər gün. Hazırlıq dövründə də sosial şəbəkələrdə aktiv idin mi? Bəli, hazırlıq dövründə aktiv idim, amma imtahana lap az qalmış, azaltdım. Çünki biraz mane olur da insanı. Məncə təsir edirdi mi bu hazırlıq? Bəli, biraz, çox da təsir etmir, amma biraz təsir edirdi. İmtahana 1-2 həftə qalmış, azaltdım ki, tamamilə imtahana yönəlim və yaxşı nəticə göstərim, amma yəni valideynlərim heç vaxt, bəzi valideynlər kimi mənə qadağalar qoymuyub. Heç qadağa qoymuyub, yəni telefonumu almayıb və yaxud bu sosial şəbəkəyə bura girmə deməyib. Elə özüm azaltmışam ki, özümə yaxşı olsun. Aydındır. Məzahir, mütaliə ilə aran necədir? Belə kitab oxumağı sevirəm, amma sadəcə sevdiyim janrında olan kitablar. Hansı janrı sevirsən məsələn? Fantastik, dedektiv, bir də ən çox dram janrını sevirəm. Çünki oxuyan zaman sonluğu hər zaman adamı məyus edir və hekayənin içinə çəkir elə bir adamı. Dedektiv janrında onca öyrə sevirəm ki, oxuyan zaman insan sonunu gözləyərək oxuyur və adamı sürüklüyür sona doğru və elə olur, bir günə, iki günə dayanmadan oxuyub insan qutarır. Fantastik janrda insan tamam bir xəyal dünyasına apar və dünyada olan dərdlərdən uzaq tutur. Ona görə hal-hazırda oxuduğun kitab var mı, hansısa bir kitab? Hal-hazırda indi universitet başlayacaq deyə bir kitab başlamamışam. Amma ən axırıncı oxuduğum kitab elə fantastik janrda idi. Stephen King-in o kitab. Bugünkü gəncliyimiz çox da kitablara üstünlük vermirlər. Amma sən deyirsən ki, mən kitab oxumağı sevirəm. Onlara bax, bu barədə nə tövsiyə edərdin? Kitab oxumaq indi bizdə sistemdə dəyişib. Azərbaycan dilinə olan suallar məntiq və yaxşı cümlə qurma qabiliyyəti gərəkdirir. Bu ancaq kitab oxumaq insanın həm oxuma qabiliyyətini artırır, həm məntiq təfəkkürünü. Ancaq məncə çox yararlıdır. Amma oxusun ki, qəbulda da açıq suallarla qarşılaşan zaman fikirlərini tam aydın və uzun cümlələrlə bəlirtib yüksək bal ala bilsinlər. Aydındır. Dillər necə? Hansı dilləri öyrənməyi sevirsən, öyrənirsən? Ən çox öyrənməyi sevdiyim dil ingilis dildir. Həm ixtisas fənlərim arasında var deyə, həm də öyrənməsi rahat olduğuna görə. Bir də uşaqlıqdan televiziyada türk filmlərinə baxdığım üçün türk dilini istəyirsəniz bilirəm. İngilis dilində hal-hazırda tam super bilməsəm də özümü tam aydın ifadə edə biləcək şəkildə və qarşımdakı insanı anlaya biləcək şəkildə baş düşürəm. Məktəb dövründə ən çox sevdiyin dərs hansı dərs olub? Mənim ən çox sevdiyim dərs elə ingilis dili olub, çünki hər həftə, hər gün yeni sözlər öyrənirsən və insan maraqlı gəlir təzə bir dil öyrənmək və ingilis dili müəllimi də cavan olduğu üçün səmimidir, belə dərs zamanı əylənirdik də, yəni heç dərsdə olduğumu hiss eləmirdim. Məzahir, müsahibəmizdə belə bir fikir səsləndirdin ki, magistr təhsilini xarici ölkədə. Məhz hansı ölkədə magistr təhsilini davam etdirmək istərdin? Hal-hazırda ən maraqlandığım ölkə Almaniyadır. Çünki mən ortancıl bacım İpək də tibb universitetində oxuyur və Almaniyada tibb çox inkişaf edib, həmçinin kompüterlə bağlı ixtisaslarda. Ona görə fikirləşirəm ki, ikimiz də Almaniyaya magistra qəbul olub, bir yerdə oxuyub, bir yerdə işləyə bilərik. Həm də Almaniya iş imkanları ilə məşhur bir ölkədir və düşünürəm ki, orada özümə yaxşı, rahat bir iş tapıb, rahat bir həyat yaşaya bilərim. Məzahir, biz sənə bugünkü təhsilində, gələcək həyatında bol-bol uğurlar arzu edirik. Çox sağ olun. İnşallah istədiyin kimi bütün arzularına çatarsan. İnşallah, çox sağ olun. Belə əziz tamaşaçılar, Kisail İnternet Televiziyasının efirində bizimlə həm söhbət verilişini izlədiniz. Bugünkü qonağımız tam fərqli bir qonaq idi. Bugünkü qonağımız Prezident Təqaüdçüsü Ali Neft Məktəbinin tələbəsi Məzahir Məmmədov idi. Sağ olun, gələn görüşlərə dək. Thank you.